Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində Dövlət Məşğulluq Agentliyinin təşkilatçılığı ilə ölkəmizdə növbəti dəfə Azərbaycan Kariyera İnkişaf Forumu keçirilib. Forumda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev, Gənclər və İdman Nazirinin müavini Fərhad Hacıyev, Elm və Təhsil Nazirinin müavini İdris İsayev, Dövlət Məşğulluq Agentliyinin idarə heyətinin sədri Mustafa Abbasbəyli, Milli Məclisin deputatları, dövlət və özəl qurumların nümayəndələri, kariyera məsləhətçiləri, yerli və xarici spikerlər, insan resursları mütəxəssisləri, top menecerlər, təhsil ekspertləri və inkişaf mentorları iştirak ediblər. Yenilikləri fürsətə çevir devizi ilə keçirilən bu ilki forumun məqsədi kariyera inkişafı üzrə yerli və qlobal nailiyyətləri, müasir yanaşmaları, rəqabətli mühitdə kadr ehtiyatının formalaşdırılması üçün effektiv ali təhsil strukturunun qurulması mexanizmlərini, daim dəyişən dünyada tələb olunan bacarıqları və kariyera sahəsində müasir tələb təklif trendlərini analiz edərək düzgün nəticə çıxarmağa imkan yaratmaqdır. Forumda çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev, Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq ölkəmizdə son illər aparılan sosial islahatlar, əmək bazarının inkişafı, aktiv məşğulluq proqramlarının genişləndirilməsi üçün atılan addımları diqqətə çatdırıb. O, gənclərin daim yenilənən əmək bazarının tələblərinə uyğun peşə və ixtisaslara yiyələnməsinin, ixtisaslı işçi qüvvəsinin artırılmasının məşğulluq sahəsində mühüm hədəflərdən olduğunu qeyd edib. Forumda məşğulluq xidmətləri sahəsində innovativ həllərin tətbiqi və rəqəmsallaşdırma işlərindən bəhs edilib. Son 5 ildə məşğulluq orqanları tərəfindən 1 milyondan çox şəxslə müxtəlif istiqamətlər üzrə iş aparıldığı, peşə hazırlığı sisteminin təkmilləşdirilməsi və şəbəkəsinin genişləndirilməsi üçün aparılan işlər qeyd edilib. Peşə yönümü məsləhət xidməti sahəsində görülən tədbirlər diqqətə çatdırılıb. Peşə yönümü məsləhət xidməti sahəsində bir sıra yeni layihələrin, Alo Kariyera, CV Yarat platformalarının önəmi vurğulanıb. Peşə yönümü məsləhət xidməti və kariyera planlamasının rolunun artırılması istiqamətində işlərin də davam etdirildiyi bildirilib. Qeyd olunub ki, forum əmək bazarının mövcud vəziyyəti, gələcəyin ən vacib əmək bacarıqları və onlara yiyələnmək yolları barədə məlumatlığı artırmağa, bu mövzuda dövlət, biznes və qeyri-hökumət sektorları üçün ortaq müzakirə platforması yaratmağa imkan verir. İştirakçılara Azərbaycan Kariyer İnkişaf Forumunun təşkilatçılığının əhəmiyyətli mərhələləri və tədbirin əmək bazarındakı gələcək inkişaf üçün mühüm rola sahib olması ətraflı şəkildə nümayiş etdirilib, forumun hesabat videosu yayımlanıb. Bildirilib ki, indiyənədək təşkil edilən forumlar zamanı iştirakçılar arasında keçirilən sorğuların statistikasına əsasən ümumi məmnuniyyət göstəricisi 88% olub, iştirakçılar forumda müzakirə edilən mövzuların məzmununun 95%-ini iş mühitində tətbiq edə biləcəkləri bilik, bacarıq və həll üsullarından ibarət olduğu üçün faydalı hesab ediblər. Daha sonra forumun birinci panelində müasir dövrün dəyişən əmək bazarında universitetlərin rolu panelinə start verilib. Nişantaşı Təhsil İdarə Heyətinin üzvü Burak Kılıç effektiv universitet mexanizminin qurulmasına təsir edən amillər mövzusu ilə Azərbaycan Dövlət İqtisad Universitetinin rektoru Ədalət Muradov sosial tərəfdaş universitet əməkdaşlığının qarşılıqlı faydaları mövzusu ilə Malayziya Sabah Fondu Universitetinin rektoru Rafiq İdris tələbə və məzunların əmək bazarına çıxışını necə asanlaşdıraq mövzularında təqdimatlarla çıxış ediblər. Panel üzrə müzakirələr və qiymətləndirilmə keçirilib. Tədbirin davamında Dəyişən dünyada necə sağ qalaq, iş dünyasının gələcəyi və dəyişən tələblər adlı panellər üzrə yerli və xarici spikerlərin iştirakı ilə müzakirələr keçirilib. Forumda müzakirə olunan mövzular üzrə tövsiyə sənədi hazırlanaraq universitetlərə, dövlət və özəl qurumlara təqdim olunacaq. Yaqut Aslanova, Samir Paşayev, 2 Sahil TV. Bugün artıq ölkədə 3-cü dəfə keçirilən Kariyer İnkişaf Forumunun növbəti tədbiridir. Tədbirin ana məqsədi bizim cəmiyyəti, xüsusilə gəncləri gələcək əmək bazarına hazırlaşdırmaqdır. Burada əsas istiqamət bizim təhsil sistemi ilə əmək bazarının daha sıx uzlaşdırılmasıdır. Universitetlərimizdə, digər təhsil ocaqlarımızda gənclərin, tələbələrin yetişdirilməsində, onların iş imkanlarının əldə edilməsində, əmək bazarından daha yaxından tanış edilməsidir. Və əlbəttə ki, bu istiqamətdə bizim Dövlət Məşğulluq Agentliyi olaraq kifayət qədər çox alətlərimiz var. O alətlərdən biri kariyer inkişafıdır. Kariyer inkişafı da qeyd olunduğu kimi əsas məqsədi yenə də gənclərimizin növbəti əmək bazarında daha necə təmsil olunmağı, daha yaxşı necə təmsil olunmağı, əmək bazarında dayanıqlı məşğulluğunun təmin olunması məqsədilə hansı addımların atılması kimi tədbirlərdir.